Yaşla əlaqəli olaraq göz ətrafımızda nələr baş verir, bunları bilməliyik. Ən önəmli problem göz ətrafındakı dərimizin elastikliyini itirməsidir. Yaşla əlaqəli olaraq bədənimizdəki su, kolagen miqdarı azalır və bütün bədənimizdəki dəri daha əvvəlki illərə nisbətən elastikliyini itirməyə başlayır. Bu baş verdiyi zaman göz ətrafında, üst və alt göz qapaqlarımızda dərimiz qırışa bilir, sallanabilir, yığıla bilir, torbalana bilir. Və əlavə olaraq göz ətrafındakı olan yağ yastıqcıqlarımız önə doğru gəlir və biz buna xalq arasında yırtıq şəklində deyirik. İndi fərqli şəkildə qırışa deyənlər də var. Narahat eləyən səbəb estetik səbəbdirsə, əməliyyat ola bilər, dəri götürülə bilər, yağlar bir miqdar götürülə bilər və estetik görüntü bərpa oluna bilər. Bu, istəyə bağlı olaraq gerçəkləşən bir əməliyyatdır. Bilmək lazımdır ki, hər zaman estetik məqsədlərlə bu əməliyyatlar aparılmır. Çünki həddindən artıq dərinin sallanması üst göz qapaqlarının üzərində yük şəklində minir və üst göz qapaqlarımızı aşağı doğru çəkərək, yəni bu, həmin insanların gün ərzində çox daha yorğun bir halda olmasını gətirib çıxardır və daim o yükə qarşı göz qapaqlarını qaldırmaq məcburiyyətində hiss etdikləri üçün günün sonuna doğru özlərini yorğun hiss edirlər və bu zaman bu əməliyyat onlar üçün mütləq hala gəlir. Çünki artıq estetik deyil, komfort əməliyyatı olur eyni zamanda. Həm estetik, həm komfort əməliyyatı. Və bu əməliyyat icra edərkən ən önəmli məqamlarımızdan biri həddindən artıq anatomiyanı pozmamaqdır. Yəni, hər insanın öz bir anatomiyası var, quruluşu var, qapaq quruluşu var. Onu müəyyən bir standartlara uydurmaq çox da doğru bir yanaşma deyil. Çünki anatomiyanı ciddi şəkildə pozmalısan, həddini artıq dəri götürməlisən, həddini artıq yağ götürməlisən. İlk baxışda bəlkə də o insana xoş gələ bilər, amma çox hallarda, gələcəkdə bu potensial təhlükələr yarada bilər. Çünki həddini artıq yağın götürülməsi oradakı amortizator funksiyasını daşıya bilmir bu səfər göz alması üçün. Onun kimi problemlər yaranır, göz qapağı düşə bilir. Həddindən artıq dərinin götürülməsi bu səfər göz qapağının açıq qalmasını gətirib çıxarda bilər və bu da öz növbəsində göz quruluğu və s. başqa patologiyanın əmələ gəlməsinə səbəb ola bilər.